4. sinif mantık, beyin gimnastikası kitabı, səhifə 31, sual 8. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Biz görürük ki, bizə 3 sətir verilmişdir. 1-ci sətrimiz, 2-ci sətrimiz və 3-cü sətrimiz. Diqqətlə baxsaq, görərik ki, A. Qırmızı göbələk işarəsi B əməlinin açılışı bu formadadır. Və baxırıq ki, 3-cü sətrimizdə müəyyən bir əməl verilmişdir. Biz əvvəlcə mötərizə içərisini həll etməyə başlayaq və buna uyğun olaraq bizim əməlimizin açılışı 1-ci sətirdəki kimi olacaqdır. Çünki hər iki mötərizədə qırmızı göbələk təsviri verilmişdir. Bizim A hərfimizin yerində 3 ədədi durur, B hərfimizin yerində 8 ədədi durur. Və buradan belə aydın olur ki, bizim misalımız bu formada olacaqdır. 2 vur A, yəni 3, 2 vur 3, çıx, B 8-dir, 8 böl 2, bərabərdir. 2 vur 3, 6, 6 çıx, 8 böl 2, 4. 6 çıx 4, bərabərdir 2. Gördüyümüz kimi, ədədlərimizi müvafiq olaraq A və B-nin yerinə qoyduq. Mötərizənin içərisindəki əməlin nəyə bərabər olduğunu tapdıq. Cavab 2. İndi digər mötərizəmizin içərisindəki əməli həll edək. Eyni qayda ilə 2 vur 7, yəni A, çıx 4, yəni B-nin yerində duran ədəd, böl 2, bərabərdir. Vurma əməlimizi yerinə yetirək. 2 vur 7, 14, çıx. İndi isə bölmə əməlimizi yerinə yetirək. 4 böl 2, bərabərdir 2. 14 çıx 2, bərabərdir 12. İkinci mötərizəmizin içərisindəki ədəd 12-yə bərabər oldu. İndi isə ikinci sətrimizə diqqətlə baxaq. Burada verilmiş şəklin açılışı bu şəkildədir. Deməli, biz birinci mötərizədən aldığımız cavaba A kimi baxırıq, yəni bizim A-mız 2-yə bərabərdir, B hərfimiz isə 12-yə bərabərdir, ikinci mötərizəmizin cavabına bərabərdir. İndi A-nı və B-ni yerinə qoyuruq, ikinci sətrimizin açılışındakı kimi misalımızı həll edirik. Mötərizə açaq, 2, yəni A, üstə gəl B, yəni 12, vur 8, bərabərdir. 2 üstə gəl 12, mötərizə içərisində həll edək, bərabərdir 14-də. 14 vur 8, bərabərdir. 4 vur 8, 32, 2 yazırıq 3 yadda. 1 vur 8, 8, 3 də yadda 11. Bizim sualımız 112-yə bərabər oldu. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.